Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maqsud Mahmudov, faktlarla həmişək kimisinin qarşınızdayam. Bu günləri mən bir məsələyə toxunacağım ki, bugünkü gün Azərbaycanda ən vacib məsələlərdən biridir. Kömrük Komitəsi, Səfər Mehdiyev. Səfər Mehdiyev bir ara belə bir vəzifəyə gələndə an düşdün ki, korrupsiya olsa, əgər rüşvət olsa, mən postu izdavat eləməliyəm. Sən Babşo posta gəlməli döyüldün, yadva salacağım niyə görə. Səhv eləmirəmsə, Kemaləddin Heydarovun vaxtından onun ayağının altına qaza-qaza gedirsən. Mən buradan Kemaləddin Heydarova bəy tərif eləmirəm. Bugünkü gün Kemaləddinin qatı düşmənlərindən bilinmənəm, çünki onun haqsızlıqlarını promoy buradan demişəm. Onun Əli Həsənovla, Ramiz Mehdiyevlə salam mələki olmasını buradan mən demişəm. Yaxın özünə qardaş bilməsin, buradan mən demişəm. Amma Kemaləddinin pul verən əlini, kasıblar kimsə yanına gedib, kasımlara dəstək olanı onu da danmamışam. Allah bunu deyəndə bunu da deməliyəm də. Mən onu dansam, Allah vurar məni. Sən Səfər Mehdiyev. Bu Mehdiyevlər Azərbaycana qan içən gəlib. Düzdür, Ramiz Mehdiyevlə qohumluğun yoxdur, o erməni də sən təmiz Nehrəmlisən. Nehrəmli balası, sən bu vəzifəyə sədir gələndə an düşdün ki, onu dərz elədilər bütün mətbuatda. Əgər mən işləyən dövrdə bir korrupsiya, bir rüşvətxorluq olsa, mən postu öz ərzimdən izdavat edəcəm. Sən onda gərək vəzifəyə gəlməyirdin. Özüm bir fraza işlətdim, Səfər Mehdiyev. Gecə qara, cücə qara. Kemaləddinin və Kemaləddinin bir kadr vardı orada, Aydın Əliyev ondan sonra oldu. Səhv eləmirəmsə, Kömrük Komitəsinin böyüyü. Gecə qara, gecə qara 100 oyunlardan çıxırdılar. Sən əgər istəyir Kemaləddinin dövründə işləmişsən orada, istəyir Aydın Əliyevin dövründə işləmişsən, Gürcistanlı balasın dövründə işləmişsən orada, əgər sən onların belə negatif hallarını görüb susmuşdunsa, onda səndən böyük mundar şərəfsiz adam yoxdur. Onda sən o posta oturmamalıydın. Bu bir. İkinci, mən həmişə demişəm ki, Naxçıvan zonasında mənim də oradan böyük hörmətim var. İstəyir bu 44 gün savaşlarında bu qədər şəhid verdilər. Orada şəhidlərini Allah qəni-qəni rəhmət eləsin, onların valideynlərinin qabağında baş əyirəm. Vabşi, Naxçıvan zonası mərd cəmaatdır. Allah Taala kim ki bir ara yaradmışdı, Naxçıvanların bütün Azərbaycanı kəllə-kəllə qoymuşdur. O siyasəti yaradan da Allah evini yıxsın. Naxçıvan qardaşlarımız böyüdür, sən Nehrəmlisən. Gəl bir kömrük komitəsini Səfər Mehdiyev yoxlayaq. Bütün postlar Azərbaycan üzrə, region üzrə Azərbaycan, hamısı Nehrəmlilərdir. Elə deyəsən, Nehrəmlilər, mən yenə deyim, Nehrəmlilər incəllər birdən, mən təqdir mənasında demirəm, sizi də mən çoxlarınızı tanıyıram da, mən yandıram ki, Səfər Mehdiyev, necə bu şərəfsiz rövnənd var, Abdullayev Sokar, hansı ki, bu Sokarın zapravqalarına gelsən, hamısı Naxçıvanlardır. Özü demişdi ki, mən Naxçıvandan başqa adi benzin tutanı götürmərəm. Bunu siz dədəyiz gətirməyin, Azərbaycan torpağındır. Orada dağıl da işləyə bilər, Lənkəranlı da işləməlidir, Ləzgi də işləməlidir, Rus da işləməlidir, Yahudi də işləməlidir. Siz elə ora gələndən Azərbaycan xalqını bir-birinin qabaqlarına qoyandan olmuşsunuz. Üzgöz ki, qoy çaxnaşma olanda düşünürlər, ha, bax budur, siz belə mundallarsınız. Səfər Mehdiyev, eşitdiyimə görə 700 milyon kömrüyün, buyun oxudum, onu mən, borcu var. Bu nə tər ola bilər? Bu necə ola bilər, borcu ola bilər də? Yeganə yer vergidir, bir də kömrüydü ki, pul gətirilir. Bu necə oldu, borcu oldu, hə? Bir daha bu mədnən də, bu nə tər ola bilər? Monopoliya səndə. Kömrüydən yazıq istəyir Krasnomost tərəfdən, İstəyir Sedekadan, istəyir Balakəndən, istəyir bir yandan da Türkmənistan. Mən sərhəd bölgələrini deyim, kömrük olan yerlərdən. Yazıq kasıb bir blok siqaretdən artıq keçirə bilmir. Bircə blok. O da əlindən alırsınız. İran sərhəddindən yazıq kasıb 5 kilo banandan artıq keçirə bilmir ki, Allah şükür kurasiyasındadır. Necə ola bilər ondakı belə büdcədə 700 milyon, büdcə kömrüydə 700 milyon əski olsun. Deməli, sən yimsən də, sən rüşvət var yimsən də. Mən sənə sübut eləyəcəm. Mən niyə görə etdim ki, vaxt olacaq Kemaləddinin başına and içəcəklər. Çünki kömrük komitəsi yıxıb dağıdanlar səndən betəri şərəfsiz olmayıb. Mən faktdan deyəcəm, narahat olma, yadıva salacağım mən faktı. Çünki Aydın Əliyevin yanında bir Rəşad işləyirdi. Həm sürücü, həm də polkovnik. Mənlə bir yerdə oxuyub. Mənlə dost olub, salam mələkimiz olub.
Günlərin bir günü Yadva Salazəmində Səfər Mehdiyev, Açıqarik, düzdür, Açıqariklərdən üzr istəyirəm, ha, pis mənada yox. Sən onu yalandan taxırsan açıqdır. Sən çox kəl biri var, göz xəstəsi, o heç təhqir kimi qəbul eləmir. Sən yalandan taxırsan, yox, uçanmışsan, sən uçanmıyorsan, maşinikin böyüksən, gəl Yadva Salam. Günlərin bir günü Aydın Əliyev kömrüyün sədriydi komitənin. Mən Aydın Əliyevlə ayda bir kərəm rastlaşırdım. Böyle birbirimize salam verip keçirdik. Yalan deyirəmsə çıxıb efirdən desin. Rəşad da onun həm sürücüsü, həm axranası, həm də kömrüyün işçisidir, polkovnik. Mənlə uşaqlıqdan salam mələkim olub. Yasamal qəbirsanlıqda cəmi bu izləyəcək, cəmi ölənlərimizi Allah rəhmət eləsin. Mənim anamla atanın məzarı və Aydının anasının məzarı. Aramızda heç yol da yoxdur. Biz gələndə o da tez-tez ziyarətə gəlirdi, anasının ziyarətinə gəlirdi. Oraya rastlaşırdı, başımıza bir-birimizə salam verirdi, keçirdi, Allah rəhmət eləsin Aydınla. Mən bilirdim ki, bu kömrük komitəsinin sədridir, Yasamal qəbirsanlığında. Günlərin bir günü mənim Gürcüstandan dostlarım gəldi. Bunlara texnisli spirt lazım idi, içmək spirti üçün yox. Bu maşınkanı çap eləyən o vaxt maşınlar var. Onun spirti üçün. Səhv edəmirəmsə 800 tonluq bir su maşınlarla bir almışlar Azərbaycandan, aparırdılar Gürcüstana. Biz getdik, o vaxt Sumqayıtda kömrük vardı ora. Ama mənə elə qiymət dedilər ki, 10.000-11.500 rüsum ödəyəsən. Bu bədbəxt o dedilər, mən bunu neçə almışam ki, bu qədər rüsum ödəyim. Dostlar gəldilər yanıma, dedilər Maksud Pamayida, kömələ. Dedim mən ancaq gəldim Səfəryanova kömrük komitəsinə. Dedim nə deyiblərsə odur da. Mən belə tutuldum, necə nə deyiblərsə odur da. Yəni, gəlib deyirəm ki, bu heç olmasa rüsumu nədir eləyək. Qapından elə belə kulturnu da qovdum. Bura sənin üçün nədir? Dövlətin rüsumudur, nə deyiblərsə odur. Sən Səfər. Sən şərəfsiz bunu mənə dedin. Mənim yadıma düşdü Aydın. Həmin kömrük komitəsinin sədri Aydın. Getdim Aydın Əliyevin kabinetinə. Bir təhər qalxdım orada. Sağ olsun Rəşad. Girdim. Qayıtdı sizsiz. Dedim bəli mənim bir xahişim var. Mənim dostlarım gəlib. Spirt, bu çap maşınlarını silmək üçün spirt var. Onu köçürməliyik biz Gürcistan'a. Mən gəldim Səfərin yanına 11 min dedi gedirsən bu dəqiqə Sumqayıta həmin kömrüyə. A millət, mən yalan deyirəmsə, mən ən nə deyim, nə deyirsiniz mənə deyində? Dedim bəs Səfər dedi ged ora. Qayıtdı ki biz Gorgo, indiyənə kimi yadımda gəlir Aydının sözü. Biz kreslo qonşusu yox, biz gör qonşusuyuq. Sənin anınla mənim anam yarım metr də yoxdur. Bir yerdə, onu da yer ayırıb. Hamımız kesəndə, dünyadan kesəndə biraz yer ayırırıq da. Dedi, sənin ananla mənim anam gör qonşusu. Biz də orada yatacaq. Millət, getdim Sumqayıta. Həmin mənə Səfər, bu Mehdiyev şərəfsiz, korrupsiyoner. Dediyi 11.700 manat rüsumu. Vallahi deyirəm mən, inanın səmliyimə, dox. Yalan deyirəm, amma millət. 1190 manata rüsum ödədim. İndi görün, bu Səfər Mehdiyev 9000 artıq pul istəyirdi. Rüsumu ödədim. Gəldim qəbirsanlıqda sonra görüşəndə dedi, yola saldılar. Bəli, Allah sizdən razı olsun. Bu necə olur? Bugünkü gün 700 milyon kömrüyün əskiyi olur. Hələmsiz büdcəyə gedən, kömrüyün büdcəsə gedən pullardan alır. Bu boyda artıq pulla varırsınız. Bu maşın satanlar, məndə maşın tükanı olub, 96, 97, 98, 2005-ə kimi belə maşın satır. Böyük tükanlarım olub. Aa, kömrük qan utdurur da, qan utdurur, başları kəsir tap. Bu nətər olur? Bu necə olur ki, bugünkü gün Avropadan, mən özüm onu yoxlamışam. Bax, mən şəxsən, mən iqtisadiyyatçı da öyləm, mən siyasətçi də öyləm, mən sözün düzünü deyənəm və tarixəm. Eyni məhsul ermənilər şərəfsizlər Qarabağı müharibəsində, ikinci Qarabağ savaşı müharibəsində məğlub olunmuş dövlətdir. Gözəl. Gürcüstan da Gürcüstandır, biz də qalib olmuş dövlətik. Səfər Mehdiyev, şərəfsiz, beqeyrət, korrupsiyoner. Bu sözlər sənə layiqdir. Sən deyirdi ki, məndə korrupsiya olsa,
Mən izdavat eləyib gedəcəm. Bu necə olur? Eyni məhsul Avropadan Ermənistana, Gürcistana, Azərbaycana daxil olur. 0.3% artım oradadır. 1.4% Gürcistanda da 30% bizdədir kömrüyə görə. Kömrü rüsumunu qaldırır. Bu necə olur? Bunu mən bəlkə səhv danışıram. Qoy izləyəcəm, mənə düşünlər. Bəlkə mən yalan danışıram. Bəlkə mən düz danışmıram. Suyu qaldırdınız. Bir də 30 köpükdən 1 manata. Həmin onu qaldıranlar yuyulmağınıza su tapmasın. Şərəfsiz köpək uşağı. Su ki kömrüdür, təbiidir də. Çıxır su qovşanını da aldıq şəhid balalarımızın sayəsində. Su ki yerdən çıxır, buna ki kömrü yoxdur. Bunu bahalaşdırdınız, bildik. Amma bu indi un məhsullarını da bahalaşdırırsınız ki, bütün cəmaatı rəzalətə şeyin içində salasınız. Ay bu deputatlar, ay bu nazirlər, ay bu başda ağatda oğlan, siz neyiniyirsiniz? Bu cəmaatı hara sıxırsınız? Bu yandan biz böyük döyüş oldu. Bəli, Afqanistanda neçə il döyüş oldu? 3000 şəhid verilmədi Afqanistanda. Tarixə baxa bilərsən, bizə 44 gün verildi, onların sayəsində aldıq. Aldıq ki, dünənləri cəmaat gedə də bilməsə, Mehriban Əliyev ilə İlham Əliyev ilə gedəndə mənə də öyle istəyirdi. Bir nəfə buralıca fraz oxu deyə. Ay Laçın, can Laçın, sənə qurban Laçın. Yenə orada Azərbaycanın kəlməsi Laçında işlədildi. Bu deməli, indi alarıq da, indi mən çox dərinliyə gedə bilmirəm. İndi İlham Əliyev almışıq 7 torpağı. İnşallah gedər Ərdoğanla Xankəndini, Xocalını, bir də Ağdərəni, Azərbaycanın bayrağını taxar, deyərəm, ha, aldın. İndi bəli, oradakı Azərbaycanın o kəlməsi işlədilir, ha. İndi bugünkü gün bizdədir. İnşallah ta ki əbədi bizdə olsun. Möhürünü vurar, Rusun pasportu olmasın. Mən bunu deyib ikinciyə keçmirəm. Səfər Mehdiyev, korrupsiyonu, çörək məhsullarında sən, monopoliya necə olur? Vaxt var idi, Cəlal Əliyev taxılın onda idi. Bir adam bir vaqon taxır keçirə bilməzdi. Bütün taxıl monopoliyası Cəlal Əliyev idi. Mən hamısını gözəl bilirəm. Mən bilənləri Əlin Ağiyev, mən bilənləri sənin o KKB-dəki binandakılar bilmir. Çünki mən 18 yaşından 50 yaşına kimi siqan həyatı keçirmişəm. Bu anne dilləri komersant, bu alverçilər hər qapını döyən olur. Hamı ilə də işlər olmuşuq. Hamını ağa ağa görmüşük, qaranı qara görmüşük. Ona görə mən qaymaq olmuşam da, belə pis çıxmasın, şəhərin qaymaqlarının içində indiklərin hamısı necə nəfəs alırlar gözəl bilirəm. Ay Səfər Mehdiyev, ay boyu yerə soxum, ay mənləm şərəfsiz. Un məhsullarını da qaldırıb, bu bahalaşmanı edib cəmaatımızı hara çöktürürsünüz? Onda da çökmüşük də bizdə. Onda da dizlərimiz yerdədir, bu güləşçilər verir, bizi parter eləmsən. Sən və sənin başçıların ağatda adam hamını parter vəziyyətinə qoymuşsunuz. Bəsdiründə. Bu nə qədər olacaq? Nə qədər belə qan içənliyi olacaq? Hə, Səfər Mehdiyev, sondakı sözüm deyirdin ki, sən əgər mənim işimdə nöqsan olsa, nöqsan olsa, ərzə yazıb gedəcəm. Kişi sənsə ərzəni yaz ged. 700 milyon kömrüyün orada əski olan kömrük komitəsinin sədri orada otura bilməz. Bax, kişi sənsə sözünüzə əməl eləyin. Yenə sonda deyirəm, Kamaləddin mənim heç nəyimdir. Deyərlər ki, birdən belə, vallahi vaxt olacaq, Kamaləddin canı and içəcəksiniz. Sağ olun, əzləyicilər.